Azərbaycan dilinin yeni orfoqrafiya lüğəti gələn həftənin sonunda nəşr olunması üçün təqdim ediləcək. Bu barədə Milli Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunun direktoru akademik Möhsün Nağısoylu deyib. Onun sözlərinə görə yeni orfoqrafiya lüğətinin son versiyasına 6 il ərzində dilimizə daxil olan və əvvəlki lüğətdə unudulan 4000-ə yaxın yeni söz daxildir. İnstitut rəhbərinin sözlərinə görə lüğətin hazırlanması, belə yeni sözlərin müəyyənləşdirilməsində ictimaiyyətin rəy və təklifləri də nəzərə alınıb. Dilçilik terminləri başqa, elm sahələrinə aid terminlər də var, amma ümumi işlək sözlər də var. Məsələn, bankomat sözü əvvəllər iş yox idi, ya multikulturalizm sözü, tolerantlıq sözü, bu kimi sözlər əvvəlki lüğətlərdə yox idi. Yeni scout sözü, skype sözü, belə sözlər internet ilə bağlı, kompüter ilə bağlı olan sözlər daha çox yeni sözlər sırasında üstünlük təşkil edir.